Xəbər verdiyimiz kimi bir ay əvvəl Gəncədə itkin düşən 19 yaşlı Pərvin Musayevanın qətlə yetirildiyi məlum olub. Onu 20 yaşlı sevgilisi Sərdar Cəfərov boğaraq öldürüb və mərhumun meyitini zibillikdə gizlədib. Qafqaz İnfonun əldə etdiyi məlumata görə Pərvinlə Sərdar tələbə olublar. Hər iki tələbə Azərbaycan Dövlət Aqrar Universitetində təhsil alıb. Sərdar Cəfərov Mühəndislik Fakültəsinin Elektroenergetika Mühəndisliyi ixtisası, Pərvin Musayev isə Aqronomluq Fakültəsinin Su Bioehtiyatları və Akvabitkilər ixtisası üzrə ikinci kurs tələbələri olublar. Maraqlıdır ki, adı çəkilən şəxslər ali məktəbə hazırlaşmaq üçün eyni hazırlıq kursuna gediblər.